Salam, dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən tavada ciyərli, düylü börək hazırlamaq istəyirəm. Bunun üçün toyuğun ciyər ətini götürmüşəm, bişirmişəm. Soyuq su ilə təmiz-təmiz yuyub, balaca doğramışam. Sizə çəkən maşından da keçirdə bilərsiniz. Düyü, göy soğan vuracam ciyərə. Xəmir üçün un, süd, yumurta, duz və qabartma tozu ilə xəmir yoğuracam. Resepti videomun alt bölümündə qeyd etmişəm. 2 ədəd yumurtanın üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı qabartma tozunu əlavə edib qarışdırırım. 1 stəkan südü əlavə edirəm, qarışdırıram və onu az-az bura əlavə edərək qarışdırıram ki, topaq halında olmasın. 2 xörək qaşığı qədər su əlavə edirəm. Qalan unu da bura əlavə edib qarışdırıram. Stəkanın ölçüsü 200 ml-dir. Belə bir qatı xəmir alınmalıdır. Ciyərin üzərinə quru olmaması üçün 1 çay qaşığı duru yağ əlavə edirəm. Doğradığım göy soğanı, düyünü, 2 xörək qaşığı bişmiş düyüdü. Bura istiot əlavə edirəm. Duz əlavə edirəm və qarışdırıram. İçliyimiz hazırdır. Tavanı qızdırmışam. Duru yağ əlavə etmişəm, 1 xörək qaşığı, hər yerini belə yağlayıram. İndi xəmirin yarı hissəsini bura əlavə edirəm. Tavanın hər yerinə belə yaymaq lazımdır xəmiri. Hazırladığım içliyin hamısını bura əlavə edirəm. Qalan xəmiri də üzərindən əlavə edirəm hər yerinə. Tavanın qapağını örtürəm, qoyuram, az ateşdə bir 15-20 dəqiqə bişsin. Buxar çıxan yerə bir kağız tıxamaq lazımdır ki, havası çıxmasın. Tavanın qapağını götürürəm. Əgər üzəri belə bərkiyibsə, onda ora biraz duru yağı çəkirəm. Və indi bir qab qoyub, onu çevirmək lazımdır ki, o biri üzü də bişsin. Börək çox qəşək bişib, qızarıb. İndi yenə tavanın içərisində duru yağı əlavə etmişəm. Bunu tavaya qoyuram, qoyuram digər üzü də bişsin, qızarsın. Ciyərli börəyim bişdi. Çox gözəl görsənir. İndi kəsib içərisində necə olduğunu sizə göstərmək istəyirəm. Buna blinçik də demək olar, ciyərli. Gördüyünüz kimi çox gözəl bişib. Gözəl görünür, həm də çox dadlı olur. Əgər videomu bəyəndinizsə, bəyəndim düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalıma abunə olmağı unutmayın.